Baxın, qapı üzləməsidir, görürsünüz. CNC işləmədir. İndi hazır vəziyyəti qapı. Paylaşıram sizin üçün. Düzgün şəkildə CNC işləm. Bu da hazır vəziyyəti. Hazır vəziyyəti belə evinizə ustanovkası daxil 1300 manatdır. Ustanovka daxil. Bax bu kəsimlərdir, görürsünüz kəsimlər. Kvadratı 20 manatdır. Bax qazma işləridir. Hər tərəfdə 35-40 manatdır qazma işləri. Bizdə aparat çoxdur, 24 saat 3 simen iş rejimidir, ona görə sərf eləyir, kvadrat 20 manat. Qazma işlənməsinin səliqəsinə baxın. Baxın, qazmada heç bir problem yoxdur. Bıçaqların, avalın düzgünlüyü, bannosun düzgünlüyü, fikir verin. Mebel ustaları diqqətli olsun. Sonra gəlir bizdə, görürsünüz pəncərələrdir, işlənib V bıçağı ilə, V120 bıçağı ilə işlənib kəsimlərdir. Kvadrat 20 manat. Çox olsa 15 manat. Bu nalisniklərdir, 3D nalisniklərdir. Birini 2 manata cəmi. 3D nalisniklərdir. Bunlar 4-5 saat işləyir, bilirsiniz. Balnos bıçağı, 3D bıçağı ilə işləyir.